Müğənni Şəbnəm Tovuzunun oğlu Əliyə 4 həyat yoldaşı almaq istəyi tənqid edilib. Sənətçi Deməsəm Olmaz proqramında bununla bağlı olan müzakirəni sosial şəbəkə hesabında yayımlayıb. Şəbnəm paylaşımına 4 zarafat olub, amma ikisinə şübhəniz olmasın. Əsas olur ki, yaxşı kişi, ata və mərd oğul olsun sözlərini yazıb. İzləyiciləri isə onun bu sözlərini tənqid edib. Tovuzlu ona ünvanlanan, deyirsiniz ki, hər tərəfli atasına bənzəsin, o necə iki arvatlıdır, oğlu da elə olsun sözlərinə, atasının necə kişi olduğunu hər kəs bilir. Bəli, əsil kişi elə olar, sahiblənməyi bilər, tək ki, atası kimi mərd, qoçaq olsun cavabını verib.